Salam değerli izleyiciler, Mart ayının 29-u 2024-cü il saat 21:00-a qədər olan vacib xəbərləri diqqətinizə çatdırıram. Bir xoş xəbərlə başlamaq istəyirəm, amma zəhmət olmasa canlı, daha doğrusu videomuzu bəyənib paylaşın və burada kimdəsə plus işarəsi görünürsə bir dəfə vursun ki, digər videolarımızı da izləyə biləsiniz. May ayında əf gözlənilir değerli izleyiciler. Azərbaycan Prezidenti yanında əf məsələləri komissiyasının bu ilki ilk iclasının vaxtı məlum olub. Komissiyanın üzvləri aprelin 3-də toplaşaraq müraciətlərə baxılması prosesinə start verəcəklər. İclasların aprel ayından intensiv davamlı keçəcəyi və mayda əf sərəncamının imzalanacağı gözlənilir. Qeyd eləyək ki, bu məlumatı Qafqaz Info saytı yayıb. Azərbaycan Dövlət Televiziyasının əməkdaşı işdən qovulub. Manşetazın əldə etdiyi məlumata görə televiziyanın sədri Rövşən Məmmədovun müvafiq əmri ilə Zöhrab Baxşəliyev vəzifəsindən azad olunub. Baxşəliyev sosial şəbəkələrdə özünü ASTV-nin aid olmadığı vəzifənin icraçısı kimi təqdim edib, bununla bərabər tanınmış jurnalist Məhəmmədəli Qəriblini sosial şəbəkələrdə ağır söhüşlərlə təhqir etdiyinə görə işdən çıxarılıb. Qeyd eləyək ki, bir neçə gün bundan əvvəl TikTok sosial şəbəkəsində Nemoy ləqəbli Zöhrab Baxşəliyev Azinform informasiya portalının baş redaktoru Məhəmmədəli Qəriblini ağır söhüşlərlə təhqir etmiş, aralarında mübahisə yaranmışdı. Məhəmmədəli Qərbli daha sonra məsələni ictimailəşdirmişdi. Akademik Ramiz Mehdiyev isə məhkəmə qarşısına çıxarılması ilə bağlı məlumatlara münasibət bildirib və manşetazı açıqlamasında qeyd edib ki, mənim məhkəməyə verilməyə ilə bağlı xəbəri sizdən eşidirəm. Bu barədə mənə xəbərdarlıq edilməyib. Ümumiyyətlə, mən maşın sürmürəm. Axırıncı dəfə 60 il bundan əvvəl maşın sürmüşəm. Heç bir yerdə də cərimə edilməmişəm. Bunlar başdan ayağa uydurmadı. Qeyd eləyək ki, Ramiz Mehdiyevin cərimə olunduğu və bu cərməni vaxtında ödəmədiyinə görə məhkəməyə verildiyi bildirilmişdi. Mart ayının 30-u ilə bağlı bir hava xəbərdarlığı var, dəyərli izləyicilər. Mart ayının 30-undan ölkə ərazisində hava şəraitinin dəyişəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasına deməli küləyin sürəti güclənəcək, 20-23 metrə qədər çatacaq. Bundan başqa deməli çaylardan sel keçəcək və hava şəraiti belə deyə yenidən kəskin şəkildə dəyişəcək. Ağdamın Qarabağ komandası növbəti Azərbaycan çempionluğunu təmin edib. Bu dəqiqələrdə Şəpəzlə davam edən qarşılaşmada Qarabağ 6-0 hesabı ilə irəlidədir. Bu isə o deməkdir ki, Qarabağ artıq növbəti dəfə vaxtından əvvəl çempionluğu təmin edib. Dəyərli izləyicilər, bu saatda məlumatlarımız bu qədər. Növbəti buraxılışımızı izləmək üçün YouTube və TikTok səhifələrimizə abunə olun. Hələlik.